Gün hərsiləri atəşinə məruz qalan Bərdədə həyat öz axarı ilə davam edir. Əməkdaşlarımız tarlada pambıqçılarla həmsöhbət olub. Bərdə ağır artilleriya silahlarından atəşə tutulmasına baxmayaraq burada həyat davam edir. İnsanlar təsərrüfat işləri ilə məşğuldur. Taralarda yığım aparılır, çünki becərilən haqqızın mütləq toplanılmalıdır. Hamımız iş başındayıq. Heç bir insanın əli heç bir şeydən soyumayııbdı. Bu erməni məmfurları bilsinlər ki, onlar ordu ilə heç vaxt döyüşə bilməyiblər. Ona görə də mülki əhalini hədəf alıblar. Heç va onlar qabaq qabaq durub bizim əskərlə məharib eləyə bilməyibdi. Məharib eləyə bilirsə məharib meydanı var. Məharibəni orda aparsın. Mülki əhalidə nə qədər atıratsın. Bir addım yerə yol yoxdur. Tarixdən üzü bəri silahlı adamla qabaq qabaq döyüşmürlər. Həmişə silahsız xalqı qırıblar. Qubada, Xocalıda bütün ətilər soyqırımları o dövrləri gedib. Da onlar bir dənə dillənən kimi cavablarını alacaqlar. Hər şey sakitçilikdir. Qorxmuruq biz heç nədən. Biz əhmişik. Son qozasına qədər də yığacağıq. Bütün vaynələrimizin də arxasında durmuşuq. Allah bizim vaynələrimizə dəyməsin. Əskərlərimizə dəyməsin. Prezidentimizə dəyməsin, dəyməsin. Qorxmuruq biz heç nədən. Müharibə şəraitidir. Hər şey ola bilər. Ermənilər ata da bilər. Biz amma onlardan qorxmuruq. İşimizi davam elətdiririk. Çünki biz pambğımızı əkmişik, becərmişik. İndi son qazanana qədər onu biz yubub təəsir verməliyik. Əskərlərimizə biz güvənirik, prezidentimizə güvənirik. Allah onları qorusun. Biz onlardan fəxr eləyirik. Hazırsınız? Gəlirlər. Niyə bura gəşəndik? Erməni hərbi birləşmə